Bakıda Vabşuron yarmadasında fevralın 15-də hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı və əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Drameteorologiya Xidmətindən verilən məlumata görə, ara bir güclənəcək cənub-qərb küləyi Axşam şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 0-2 dərəcə isti, gündüz 6-8 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz olacaq, lakin axşam bəzi yerlərdə ara bir yağışlı olacağı, qar yağacağı ehtimalı var. Ara bir duman olacaq. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə aşağıdan 2 dərəcəyədək isti, gündüz 7-11 dərəcə isti olacaq.